Elimizin toy kimi adəti var. Allah hər bir gənclərimizə xeyir versin. Böyük bazarda Aksız Bankın yanında yerləşən Bəyli 2 kostyumları dükkanı hal-hazırda sizin ixtiyarınızdadır. Gördüyünüz hər bir geyimlərdən toy iyi gəlir. Gəlin apardı, gəlin gətirdi, bəy toya saldı, bağzalı və s. bəylaxır. Uşaqdan tutmuş böylərə qədər ucuz və sərfəli qiymətə kostyumlarımız var. Özünüz bir dənə ətraflı baxardı, zəhmət olmasa kameramanımız çəksin. Özünüz baxın, hal-hazırda sifarişlər rəhbərlik Kamran müəllim tərəfindən qəbul olunur. Ürəyiniz istədiyi kostyumları, kiçik, böyük kostyumlar hal-hazırda sifariş verib götürə bilərsiniz. İstədiyiniz kostyumlar da sifariş versə zakazla gələ bilər. Allah hər kəsi xeyir versin. Bəyli kostyumlar dükanında sifariş edib öz kostyumlarınızı seçib götürə bilərsiniz. Sağ olun, salamat qalın. Ha ha ha.